Salam dəyərli izləyicilər, mən Kamil Mösümov. Bu gün sizə yeni test torpusuna əlavə olmuş fərqli suallardan birini izahını paylaşacağım. Yeri gəlmişkən bu sual yenidən imtahan sualı ola bilər. Deməli, bizə belə bir ifadə verib və bu ifadənin qiymətini soruşur. Düstur alınsın deyə birinci ifadənin sürət və məxrəcin yerini dəyişəcək. Yəni yazmaq olar ki, kosinus x bölünsün 1 plus sinus x bərabərdir. 3'də 1'in tərsi, yəni olacaq 3 bölünsün 1. Və soruşulan ifadəyə də bir t deyəcəm və yenidən yazıram. Kosinus x bölünsün 1 çıxılsın sinus x bərabərdir t-yə. Davam edirəm. Bu ifadələri tərəf-tərəfə vursaq, nə almış olaraq əslində? Qeyd edirəm. Kosinus x bölünsün 1 plus sinus x vurulsun kosinus x bölünsün 1 çıxılsın sinus x bərabərdir. 3 vurulsun t. Yəni olacaq 3t. Burada diqqət edin. Kosinus x-ə vursam olacaq əslində kosinus kvadratı x. Və 1 plus sinus x vurulsun 1 çıx sinus x. Bir dəfə cəm, bir də fərqi kvadratlar fərqidir. Yəni olacaq 1'in kvadratı 1 çıxılsın sinus kvadratı x bərabərdir 3t-yə. 1 çıx sinus kvadratı x ilə kosinus kvadratı x-ə bərabərdir. Və sürətlə ixtisar gedəcək. O zaman almış oluram əslində 3t bərabərdir 1'ə. T'nin özü bərabərdir 1 bölünsün 3. Mən də zaten soruşulan ifadə t demişdim. T'ni də 3'də 1 tapdım. Deməli düzgün cavab C variantı.